Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Sizi Şuşa-Xankəndi yolundan salamlayırıq. Bugün səhər saatlarından artıq xəbərləri buradan sizə mütəmadi olaraq çatdırırıq. Operatorumuz Arda Daşov'dan xahiş edirəm dənə ərazini nümayiş etdirsin. Azərbaycanın qeyri-hökumət təşkilatlarının nümayəndələri səhər saatlarından burada faydalı qazıntı yataqlarımızın talanına son qoyulmasını tələb edirlər. Eyni zamanda qeyri-qanuni istismar nəticəsində törədilmiş ekoloji terrorun dayandırılmasını tələb edirlər. Maraqlı məqamlardan biri də odur ki, sülhməramlı nümayəndələrin, sülhməramlı hərbiçilərin həmin yataqlara getməsi, hərbiçilər bizim həmin yataqlara getməyimizə şərait yaratmırlar, icazə vermirlər. Canlı sədd qruplar bizim qarşımızda, maddi media olaraq bizim də çəkilişlərimizlə maneə törədirlər və elə kadrlarında da gördüyünüz kimi əllərində silah, xahiş edirəm nümayiş etdirsin. Əllərində silahla dayanıblar. QYT nümayəndələrinin qarşısında hətta zirehli texnikalar da yerləşdirilib. Hər halda General Volkov'u bura israrla çağırırlar. Elə eşitdiyiniz kimi QYT nümayəndələri və ondan həmin ərazilərdə qanunsuz fəaliyyətə göz yummamağı tələb edirlər. Səbəbi isə bundan ibarətdir ki, həmin yataqlar sülhməramların müvəqqəti nəzarət etdiyi ərazilərdədir. Amma nümayəndə heyətləri, QHT-lər bildirirlər ki, sona qədər yataqların qeyri-qanuni istismarı dayandırılana dək buradan ayrılmayacaqlar. Hətta çadırlar da qurulub. Yəni, nə qədər lazımsa gözləyəcəklər deyirlər. Hələli isə çatıracaqlarımız bunlar idi. Ətraflı mütəmadi olaraq bizi ASTV Azərbaycan televiziyasının sosial şəbəkələr üzərindən izləməyə davam edin. Buyurun, söz yenidən sizdədir.